Dövlət Yol Polis İdarəsinin 10-cu Tağımı Salyan rayonunun Cəsur Əliyev adına Qardalı kənd tam orta məktəbində şagirdlərlə görüş keçirdi. Görüşün məqsədi şagirdlər yolları keçərkən yol nişanları diqqət etməsi və ümumi maarifləndirildi və şagirdlərə bir daha çatdırıldı ki, yolları keçərkən ümumiyyətlə hər bir qarşı tərəfdən gedən nəqliyyat vasitəsinə diqqət edilməsi idi və məktəblərdə hələ də Dövlət Yol Polis İdarəsinin əməkdaşları reydlərin davam edir. Baş Dövlət Yol Polis İdarəsinin yol patrul xidməti alayının 10-cu tağımının komandiri polis mayoru Quliyev Quludur. O, bu günləri əziyyət çəkib gəlib bizlə görüşə, məktəbimiz şagirdlərlə. Görüşün məqsədi təbii ki, aidindir. Polis görəndə özünüz göstərmədən deyəcək tövsiyələrinə. Mən sizə bir tövsiyəm var ki, uşaqlar, bu gün Qulu müəllimin əziyyət çəkib gəlib bizim məktəbimizə iştirak edir. Və onun tövsiyələrinə qulaq asırsınız və əməl edirsiniz. Baş Dövlət Yol Polisi İdarəsi rəhbərliyinin yollarda hərəkət iştirakçısı olaraq məktəblərin qaydalara əməl etmələri, qayda pozuntularına yol verməmələri, daimi yollarda diqqətli olmaları, daimi yollar, bu yol Respublika əhəmiyyətli yoldur, bu yol Cənubun qapısına doğru gedən yoldur. Yollarda daim ayaq sahib olmalısınız, yollara çıxırsınız, mən məktəblərlə görüşdə hər zaman bunları rəhbərliklə narahatlayım. Sizin hamınızın burada fikir verirəm, hər birinizin mobil telefonu var. Mobil telefonu olmayan var burada? Var mı kimisə mobil telefonu olmayan? Neçə nəfər ola bilər? Məktəbə qoymuruq getməyəm, var mı? Kirləşirsən ki, avtobusun qabağında dayanmışsan. Baxırsan o biri tərəfə. Ki, görüm, avtobus üçün bağlayıb da bir tərəfə. O biri tərəfdən, sağ tərəfdən maşın gələn. Ancaq avtobus dayanıb sən keçmək istədiyin yolun avtobusun qarşısında dayanmışsan. Lakin, avtobusun qarşısından çıxırsan qəflətən yola, arxadan gələn sürücü diqqətsiz deyilir. Deyir ki, avtobus dayanıb, mən onun yanına keçim gedim də. Siz də baxırsınız yolun digər əksiz olaraq. Ancaq avtobus dayanan hərəkət solarına, yük maşını dayanan yerə baxmırsınız ki, avtobusun arqasından, yük maşının arqasından digər ötməkdə olub, keçib getməkdə olan nəqliyyatın sürücüsü siz yola çıxdığınız zaman gəlib sizə hadisə görür. Bax, bizim baş idarənin rəhbəri cənab general mayor, baş idarənin rəisi Ramiz müəllim Zeynalovun redaksiyası ilə yol hərəkətinin əlifbası kitabı, o baş idarənin İctimaiyyətlə Əlaqələr Şöbəsinin şöbə rəisi Kamran müəllim Əliyev və Yol Patrul Xidmətinə Nəzarət Şöbəsinin rəisi Ərəstu müəllimin iştirakı ilə hazırlanmış yol hərəkətinin əlifbasıdır. Müəllim, xahiş edirəm bu kitabı siniflərin hər birisində 5 dəqiqə, 10 dəqiqə burada iştirak edənlər müəyyən qədərdir. Ancaq hər sinifdə bunu 10 dəqiqə təbliğ edib, müəyyən dərs vasitəsilə ki, bunların izah eləmək, başa salmaq, bunların özlərini buradan çıxanda sinif yoldaşlarına, ibtidai siniflə, yuxarı sinif oxuyan o məktəbli ailənin üzvü olan qardaş bazılarına çatdırmaq vacibdir. Ancaq müəllimin, rəhbərin dediyi söz onların yaddaşında daha yaxşı qalır. Kimin nə sualı sözü var, buyura bilər. Sağ olasınız, şuna biliriz. Sağ olasınız, xoşbəxt olasınız. Yeni tədris ili 24 gündə açılıb. Mən arzu edirəm ki, gələn ilin tədris ilinin sonuna qədər bizim bu silsilə görüşlərimizdə bu məktəb ilə bağlı, yol hərəkəti ilə bağlı heç bir problem görməyək. Sizin hər biriniz sağlam olasınız. Sağ olasınız. Səməd Şəhlaroğlu, Bakı FM Az Radio.